Mən Göyçay rayonunun Müştürü kəndinin sakini Xancanov Nazir Məbudoğluyam. Və eyni zamanda bu kətdə mənim yaşımla xəstəliyimə qədər olaraq bir müddətdir mən ev şəraitində mənə malik oldum. Mən ancaq bizim kəndimizin 40 ildən artıq sestrası var. Lətufov Sevda Ərzuman qızı. Bu 40 ildə bu cəmaatın gecəsini, gündüzünün xidmətində olur. Nə vaxtı çağırılıbsa, o dəqiqə özünü ora çatdırır. Mən Səhiyyə Nazirliyinə xahiş edirəm ki, bunun vaxtı bitdiyinə görə, iş vaxtı bitdiyinə görə bunu Astafiyaya çağırdılar. Bütün Müşgülük kəndinin sakinləri hamısı xahiş edir ki, Səhiyyə Nazirindən bura bir müddət ona imkan versinlər. Bizim bu çətin işlərimizi yola versin. Xahiş edirəm, artıq dərəcədə. Mən Göyçay rayonu Müşgülük kəndi Xancanov Məhəmmədəli Nazirovlu. Mən Xancanov Təbriz, Şəhid Təbrizin atasıyam. Mən Şəhid atası adından xahiş edirəm. Bizim kəndə bu sestranın pensiya vaxtı çatdığına görə onu işdən azad edirik. Xahiş edirik dövlət prezidentimizdən, Səhiyyə Nazirliyimizdən, Təbrizdən xahiş edirik. Bunun bir ildə olsa, heç olmasa bunun müddətini artırsınlar. Bizim xəstələrimiz var, yataq xəstələrimiz var. Bu kətdə harisa bir 7-8 yataq xəstəsi var. Bunun gecəsi, gündüzü yoxdur. Nə vaxtı çağırsayıq gəlir. Bizim kənd çox uzaq kətdir. Ardısa 15 kilometrdir Göyçaydan burası. Bizə vaxtı-vaxtına həkim gələ bilmir. Amma bunun 40 ildir işləyir, təcrübəsi, bir həkim qədər təcrübəsi var. Xahiş edirik dövlətimizin prezidentindən. Onun müddətini biraz uzatsınlar. Gülükən sakini Həsrətov Ceyman. Müraciətim ondan ötərdi ki, bizim kəndimiz Göyçay rayonunun ən ucqar bir kəndidir. Kəndimizdə uzun müddət, deməli 40 ilə yaxın bizim deməli bütün çətinliklərimizə dözən və gecənin bir aləmi sadikədə çağırışımıza gələn bizim neçə silamız Sevda Xancanovanın bizim necə deyərlər ki, bizim deməli kəndimizdə istəyirik ki, ayrılmasın. Bizlə bir yerdə bizə çalışdın. Mən hörmətli prezidentimizdən və Səhiyyə Nazirimizdən və Göyçay rayon Səhiyyəsinin müdüründən xahişimiz odur ki, bu bazının bizdə işləməsi üçün şərait yaratsın. Mən Əmirzanov Nizami, kənd ziyalısı. Kəndin ağsaqqalının danışdığı sözlərə mən də təsdiqləyirəm və adiyyəti qurumlardan xahiş edirəm ki, bizim bu xahişimizi nəzərə alsınlar. Biz də həmin sestran tibb bacısının bu kətdə qalmasına bizə köməklik göstərsinlər. Cəmaat hamısı xahiş edir ki, Bizim prezidentimiz də olması üçün həməşə biz alqış demişik. Mehriban xanımla xahiş edirik. Gözəl insandır. O həməşə deməli yetimcəsizlərin dağına duran bir insandır. Ondan xahiş edirik ki, bu sestranın burada qalıb işləməsində bizə kömək edəsin. Yoxsa burada yaşayan 520 nəfər əhali ləğv olub gedəsidir. Bura rayonun Utqar kəndindən bizə göndərilmiş həkim saat 5-də çıxıb gedəcək. Gecə saat 2-də təhlildir, şəkəri, nəvim, cürbəcür xəstəliyi olan insanlara biz nəğər edirlər. Nə ki, kim köməkli geliyəmlər? Bu barədə hörmətli prezidentimiz, hörmətli Mehriban xanım, bizə köməkli edin. Amin. Kənd cəmaatı adından xahiş edirik sizdən. Bəli, bəli. Kənd cəmaatı xahiş edirik ki, bizə bu işdə yardımcı olun.